Köllü miqdarda rüşvət almaqda təqsirləndirilən Səhiyyə Nazirliyi 1 nömrəli Respublika Psixiatriya Xəstəxanasının sabiq şöbə müdürü Hüseyin Seyidova hökm oxunub. Muğan TV xəbər verir ki, bu barədə hökm Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Azad Məcidovun sədirliyi ilə keçirilən prosesdə elan edilib. Hökmə əsasən Hüseyin Seyidov 8 il 3 ay müddətinə azadlıqdan məhrum edilib. Xatırladaq ki, dövlət ittihamçısı Fariz Rızayev təqsirləndirilən şəxsin 10 il müddətinə azadlıqdan məhrum edilməsini istəmişdi. İttihama görə Hüseyin Seyidov Baş Prokuror yanında korrupsiyaya qarşı mübarizə Baş İdarəsi tərəfindən həyata keçirilmiş əməliyyat axtarış tədbirləri zamanı saxlanılıb. Qeyd olunub ki, onun müalicə edilmədən tibbi sənədlərdən çıxarışların verilməsi müqabilində xəstələrdən rüşvət almasına əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Hüseyin Seyidova qarşı Cinayət Məcəlləsinin 308.1 vəzifə səlahiyyətlərindən sui-istifadə etmə 311.3.2 rüşvət alma təkrar törədildikdə və 313-cü vəzifə saxtakarlığı maddələri ilə ittiham elan edilərək barəsində məhkəmənin qərarı əsasında həbs qətimkan tədbiri seçilib.